Salam hörmətli izləyicilərimiz, sizə şəxsi özü üçün tikilmiş ev təqdim edirəm. 4 otaqlı, 12 daş kürsülü, 95.000 manat. Özdə kupçalıdır hörmətli izləyicilərimiz. Çox bahalı, keyfiyyətli materiallarla işləyib qardaş. Marşrut da düz qapısından işləyib. Düz qapısından keçib. Qapı da ki, darvaza da bahalı darvazadır. Qardaş nə qədər pul vermiş ha. Çox bahalı darvazadır. Hörmətli izləyicilərimiz. O möhkəm ev axtaranlar var özünə. Baba, onu videonun sona kimi izləyin. Əsl qanuni bildiyiniz 95.000 manata başlı 2 mərtəbə ev təqdim edir. Hörmətli izləyicilərimiz. Sizə burada əkin sahəsi var. Görürsünüz. İndi bunlar yığışdırılacaq burada. Evimizin baxaq burada. Burada da arxasında da yer var. Onu çəkib zəhmət olmasa. Bu ev tez satılacaq. Çünki şəxsi tikili 4 otaqlı həyətinə baxın, çox geniş bir həyəti var. Bütün tikinti normativlərinə riayət olunur. Riayət olunub tikilir. Burada kanalizasiyanın tərəfi evimizin, baxın, ara məsafəsi, hər bir tərəfə ara məsafəsi var. Hələ bu birinci mərtəbənin pəncərələridir. Evimizin yanından da məsafəsi, bütün hər yanı şkatuldur. Hörmətli izləyicilərim, belə ev tez satılacaq. Keyfiyyət öz sözün deyir. O giydirmə tikilən evlərlə bu evi müqayisə eləməyin. O tez bazar tikib satılanmaq evləri var. Onlarla müqayisə eləməyin. 95.000 manat. 4 otaq 130 kvadrat. Belə bir dənə ev yoxdur yanında. Hörmətli izləyicilər. 2 mərtəbə ev. Deyərdim sizə 2 mərtəbə. Bax, 5-20 atmalar, bir daşdan bir. Çox səliqəli, çox səhmanlı. Pəncərələr burada. Hörmətli izləyicilər, bir də oradan göstərsən. Baxsınlar, 2 dənə pəncərə qoyurlar. Buranın təmirində yay mətbəx elə, əlavə otaq elə, 2 mərtəbə evdir. Rigelə bax, rigelə çəkir. Rigel qaydasında. Bundan keçir. Mən bir şey nüansı qeyd edeyim. Ara kəsmələri qoşaq kubikdir. Yəni bu şəxsi evlərdə rast gələn bir şey. Ona görə mən dedim şəxsi tikili. Baxın. Baxma ara kəsmələrə qoşa daşlandı. Burada da otaq var. Bir zəhmət olmuş oradan göstər. Bax. Burada da pəncərəsi. Hər bir şey qaydasında tok sistemi də çəkilib. Rigellər qaydasında keçə. Bu möhtəşəm evimizlə tanış olmalı. Hörmətli izləyicilərimiz, gəlin doğru danışaq. Tam 2.20'dir koridorun eni. 2 metr 20 santim koridor var. Heç sənə yox. Tam keyfiyyətli hörmətli izləyicilərimiz. Burada böyük yerə mərtəbə var. Çox böyük. Bax, burası da metrlarlı kommunikasiya xəttləri çəkilir. Ən bahalı aboylardan istifadə olunur. Keçək. Uzanlıqdan tanış olaq. Burada dekorativ işıqların yeri var. Bir dənə burada böyük yerə zaldır. Qardaş deyir ki, o twist'in, mən elə şeylər xoşlanıram. Əsas evin möhkəmliyini xoşlayıram. Möhkəm olsun, betonu, daşı, dəmiri, evin bir də kvadratını mən xoşlayıram, böyük olsun. Tam evin hündürlüyü, tavan hündürlüyü 3 metrdir. Evin gözəlliyini anlamayın, yanınızda bir şey saxlayın ki, qızılın yaxşısını zərcan bildiyi kimi, evin yaxşısında həmişə vasitəsi bilər. Çünki biz bir şey bilirik. O kosmetik evlərə heç vaxt aldanmayın. Bir də onu da göstər, zəhmət olmasa. Bax, metrənizi götürün, gəlin ölçün. 4'ün 6 yarıma zalı. 4'ün 6 yarıma zalı. Yəni, bu şeydə zalı olur. O kosmetik verilən evlərdə 3.30, 3.40 olur. Burada 4 metrdir, hörmətli izləyicilərimiz. Yəni, bu işin içində biz olduğumuza görə hamısı bütün informasiyaları doğruluqla verilir. Bir dənə yataq otağı burada. Yenə iddia edirlər. Bu yataq otağı, o biri yataq otaqlarına baxanda, yəni bu detski gelir. Onların, biz satdığımız o biri 4 otaqların böyük yatağı otaq kvadratındadır. Hələ indi bunların orijinal yataq otaqlarına geləcək. Görək, birinci bir dənə dirək hörmətli izləyicilərimiz. Sanuzellə tanış olaq. Bax, sanuzel, böyük sanuzel. Hər şey burada böyük, geniş. Hər şeyi qaydasında. Bir dənə yataq otağı burada. Baxa bilərik.
Bir də ki, hörmətli izləyicilərimiz, yenə fikir verin, işləmələr, zat, təmir, hər bir şey qaydasındadır. Burada yenə otaqlı, super, çox super səviyyəsində, super. Otaqlar geniş, boylar sadə. Sadəlik xoşlayan insanlar üçün ən ideal ev hesab edərdim buranı. Yəni otaq 130 kvadrat ört otaq, aşağısında da ki 12 daş kürsü, boy verir rahatlıqla gəzməyə. 2 dənə marşrut işləyir yanından, düz evin yanından 2 dənə marşrut işləyir. Allah alanı da satarını xeyir versin. Evi gəlin, bizim kimi vasitəçilərdən alın, qurun. Buyurun.